Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Masazır qəsəbəsinin düz girişində, şəhərə yaxın, çox gözəl, səliqəli, təmirli, ən əsası yüksək keyfiyyətlə inşa olunan, baxın belə bir yanaşı 4 evə sizə təqdim edirəm. Evlər 2 sot torpaq sahəsində inşa olunub, 6 otaqdan ibarətdir. Qeyd etdim ki, yəni tikilişinə, yerləşdiyi mövqeyə görə qiymətləri həqiqətən də çox sərfəli bir qiymətə satışa çıxarılır. Sənətlərdə də ki, təbii ki, qaydasındadır. Çıxarış mülkiyyət kubcasıdır. Evlərin fasadı kabançık daşdır. Jalous darvaza qoyulub. Maşın üçün uzaqdan pult ilə idarə olunan və piyadalar üçün əl karetka qapısı. 2 sotda inşa olunub. Evdə hər iki mərtəbə, 1-ci və 2-ci mərtəbə monolit betondur və qeyd etdim ki, 6 otaqdan ibarətdir. Evin yanına və arxasına tam rahat şəkildə keçib hərəkət etmək mümkündür. Belə bir gözəl görüntüsü var. Kabantik daşlı evin fasadı, həyət tam ət daşdır. 2-3 maşın həyətə tam rahat şəkildə daxil ola bilər. Kommunal xətləri, qazı, suyunu, işığı, kanalizasiyası var. Evin yerləşdiyi yer mövqe cəhətdən hündür yerdədir marşruta, masazırın girişinə, şəhərə çox yaxın bir yerdə yerləşir. Zizdemiyə giriş pilləkanlarının 6 səsəndəndir. Baxın burdan evin yanına və arxasına keçmək olur. Həqiqətən də çox yüksək keyfiyyətlə tikilmiş evdir. Masazırın girişində çox gözəl, yaxşı bir ərazidə yerləşir. 4 evdir. Yəni yanaşı iki qardaş, iki dost. Yəni ev axtarırsa çox əla bir təklifdir. Proyekt olaraq evlər eyni ölçüdədir, sadəcə fərqi yəni evin aboylarından, yəni rəngindən, evin fasad rəngindən onlara dəyişilir. Bur evinin girişidir. Baxın, belə bir geniş foyesi var. Döşəməsi istipoldur. Çox geniş bir koridoru var. Piləkanları rahat dairəvi piləkanlardır. Həqiqətən də çox gözəl, əla bir evdir. Məsləhətli evlərdəndir. Qiyməti də çox sərfəli bir qiymətdir. 128 min manata. Yə bu qiymət bizim əmlak kanalında endirilmiş bir qiymətdir. 128 min manata satılıb. Qonaq otağın qapısı boşa qapıdır. Baxın, belə bir qonaq otağı var. Qonaq otağı kifayət qədər genişdir. Kombi xəttləri çəkilib. 1-ci mərtəbənin işığı yanır. 2-ci mərtəbənin işığı var. Hələ hazırda pəncərləri də şəbəkə pəncərlədir. Keçəy evin digər otaqları ilə sizi tanış edim. Burada yerləşir evin belə bir mətbəxi. Mətbəx də yetərincə genişdir və mətbəxdən, dəyərliz izləyicilər, arxa həyətə keçmək üçün qapı qoyulub. Baxın, yəni burada əlavə avadanlığı yığmaq mümkündür və hətta həyətdə belə bir kiçik letni mətbəx düzəltmək olar. Mətbəxi genişdir, döşəməsi istıp oldu. Çox həqiqətən də çox yaxşı evlərdən biridir. 1-ci mərtəbədə yerləşir kiçik bir yataq otağı. Qonaq otağı kimi və ya da ki iş otağı kimi də buranın istifadə etmək olar. Burada yerləşir sanuzel. Yəni evlə ev arasında ara məsafəsi qoyulub. Kolektor sistemi baxın burada yığılıb, pilləkanların alt hissəsində. 2-ci mərtəbəyə qalxaq Çox gözəl evdir, dəyərli izləcilər. Peçanları da rahat, dairəvi pilləkanlardır. 2-ci mərtəbədə yerləşir, dəyərli izləcilər, 4 yataq otağı və 1 salon. İlk öncə mən sizə evin salonunu təqdim edim. Baxın, belə bir salon var. Genişdir. 2-ci mərtəbədə yerləşən 2-ci yataq otağı. İkinci mərtəbədə yerləşən digər bir yataq otağı, böyük yataq otağıdır. Bütün otaqların pəncərəsi işıqlıdır. İkinci böyük yataq otağı. Bu yataq otağını zövqə görə qonaq otağı kimi istifadə etmək mümkündür. Dəyərlilər izləyicilər, qiymət həqiqətən də çox yaxşı qiymətdir. Masazırın girişində, şəhərə, magistral ana yola yaxın belə ev tapmaq mümkün deyil. həm otaq sayı çoxdur, həm də ki tikilişi yaxşıdır. Baxın belə yanaşı evlərdir. Həyəti də baxın belədir, 2-3 maşın rahat şəkildə həyətə daxil ola bilər. Buyurub zəng edib maraqlana bilərsiniz. Təşəkkürlər.